Salam hörmətli izləyicilər, yeni bir video ilə qarşınızdayıq. Bu videoda 220 manat yaşa görə verilən müavinətin artırılması ilə bağlı danışacağıq. Bəli, 220 manat yaşa görə müavinət artırılır və nə qədər artırılacaq? Ətraflı videoda izləyəcəksiniz hörmətli izləyicilər. İlk olaraq video kəsməzdən öncə bu videonu mütləq bəyənin ki, video daha çox insana çatın. Eyni zamanda kanalımıza mütləq abunə olun ki, növbəti videolardan sizin daha tez xəbəriniz olsun. Bəli hörmətli izləyicilər, yanvar ayından bütün növbə pensiyalar və sosial müavinətlər artırılır. Qeyd etdim ki, yanvar ayındakı artımları siz Yanvar ayında yox, fevral ayında alacaqsınız hörmətli izləyicilər. Fevral ayında həm pensiyanızı, həm də yanvar ayında və fevral ayında olan artımları ikisini bir ayda alacaqsınız. Qeyd edim ki, hörmətli izləyicilər, həlli pensiyalarında da artımlar olunacaq. Əmək pensiyaları onsuz da artırılır. 10.8% indeksasiya olunur. Bir neçə gün əvvəl də video paylaşmışdıq bununla bağlı. Yəni əmək pensiyalarında 10.8% indeksasiya olunaraq artırılır. Bununla birgə bütün pensiyalar və sosial müavinətlər də artırılır. Xüsusilə də ünvanlı sosial yardım bu il 270 manatdan hesablanacaq, hörmətli izləyicilər. Adam başına düşən ortalama ehtiyac meyarı 270 manatdan hesablanır. Bugünkü mövzumuz isə 220 manat yaşa görə verilən sosial müavinətin artımı ilə bağlıdır. 220 manat yaşa görə verilən sosial müavinət fevral ayında da artırılacaq, hörmətli izləyicilər. Sonuncu dəfə bu müavinət ötən il artırılmışdı və demək olar ki hər il bu müavinət artırılır. 20 manat, 30 manat və ya 40 manat məqdarında hər il pensiyanın faizinə uyğun artırılır. Əslində bu müavinət faizlə hesablanmır, sadəcə pensiyaların faizi çox olduqda həmin bu yaşa görə verilən pensiyalara da təsir edir, çünki pensiyaların və sosial müavinətlər bir-biri ilə bağlıdır və onların hər hansı birində faiz artımı müşahidə olunarsa və yaxud daha çox artım olarsa, digər sosial müavinətə və yaxud pensiyaya da bu təsir edir. Məsələn, ötən il pensiyaların artımı 14.5% idi. Ona görə də Yaşa görə verilən həmin bu 220 manat müavinət əvvəl 2022-ci ildə 180 manat idi və keçən il 14.5% həmkəpensiyaların artırılması səbəbiylə bu pensiyada 40 manat məbləğində artırıldı, 180 manattan 220 manata qaldırıldı. İndi hörmətli izləyicilər, bu il həmin bu yaşa görə verilən sosial müavinətin 20 və ya 30 manat artırılacağı gözlənilir və dəqiqilə demək olar ki, minimum 20 manat, maksimum isə 30 manat məqdarında yaşa görə verilən bu Sosial müavinət artırılacaq. Minimum məbləği 240 manat, maksimum məbləği isə 250 manata çatdırılacaq, hörmətli izləyicilər. Əlavə məlumat kimi də qeyd etdim ki, hörmətli izləyicilər, həmin bu yaşa görə verilən pensiyanın artımı məsələsi prezidentin sərəncamı ilə baş tutur. Yəni prezident sərəncam verməlidir, daha sonra bu sosial müavinət artırılmalıdır. Bu səbəbdən də hazırki bizim qeyd etdiyimiz rəqəmlər, yəni təyin olunacaq rəqəmlərdir. 220 manat yaşa görə verilən pensiyanın minimum 20 manat maksimum 30 manat arasında artacağı təbii ki yüksək faizlə gözlənilən dərməti izləyicilərə böyük ehtimalla ya 20 manat ya da 30 manat artacaq. Bu artımlarda fevral ayının əvvəlində müəyyən olunacaq dərməti izləyicilər fevral ayının 5-inə qədər bu artımlar artıq tam dəqiq məlum olacaq. Dərməti izləyicilər videomuz artıq yekunlaşır. Qeyd etdim ki, bundan sonra da bizim pensiyalarla bağlı və sosial müavinətlərlə bağlı videolarımız olacaq. Həmin zamanda uyğunluq sosial yollarla bağlı bizim videolarımız olacaq. Odur ki, bu videoları qaçırmamaq üçün və vaxtında məlumatınızın olması üçün kanala abunə olun ki, biz video paylaşdıqda sizə dərhal bildiriş gəlsin. Eyni zamanda izlədiyiniz videoları bəyənməyi unutmayın. Eyni zamanda bu videonu bəyənməyi unutmayın ki, bu video daha çox insana çatсын və bizim paylaşdığımız videolardan, məlumatlardan daha çox insanın xəbərə olsun. Növbəti videoda görüşmək məmneyim.